Salam, sabahınız xeyir olsun. Kanalıma xoş gəlmişsiniz. Bugün günümüz başlayır. Görək gün bizə nələr gətirəcək. Biz gəldik yenə cəmiyə. Burada uşaqlar üçün yaxşı mağazinlər var. Oralara baxacaq. Yəni, çeynin hazırlanma qaydası səhifəmdə var. Həqiqətən də çox-çox dadlıdır. Yəni, məsləhət bilməm, siz də hazırlayın. Burada, baxın, 250 qram yağdır. Qoymuşam, otaq temperaturuna gəlib. Üzərinə 3-də 1 stəkan, 3-də 1 qədər şəkər tozu əlavə edirəm. Üzərinə 1 paçka dolu-dolu qabartma tozu əlavə edirəm. Üzərinə, baxın, belə toz zəncəfi satılır marketlərdə. Bu zəncəfildən bir çay qaşığı əlavə edirəm. Hazırlama qaydası səhifəmdə var. Bu səhər ev şəklində eləyəcəm. Baxın, tökdüm. Üzərinə 2 ədəd yumurtanın sarısı. Bunda ancaq sarısını istifadə edəcəm. Ağını quru bir qaba əlavə edirəm. Çünki ağı mənə lazım olacaq. Baxın, sarısını əlavə edirəm. İki yumurtanın sarısı. Burada da baxın, baldır. Mən də bərk itdiyə əritmişəm. Sizdə əgər sıyıq baldırsa, onu da əlavə edə bilərsiniz. 4 yemək qaşığı qədər də bal əlavə edirəm. İlk əvvəl bunların hamısını qarışdırıram. Bir-birinə keçsin. Yox, otaq temperaturunda olduğuna görə. Baxın, görürsünüz necə tez qarışdı. İndi üzərinə un əlavə edərək xəmir yoğururam. Baxın, xəmirim belə hazır oldu. İndi qoyuram balaca qaba. Üzərinə qapağını qoyuram, qoyuram soyuducuya. Bir saat zat gözləsin ki, biraz bərkisin, yağı möhkəmləşsin. Qoyuram soyuducuya. Qoyuram soyuducuya.
Görsüz yapışır çox az onun əl səpə bilərsiz üstünə. Çünki yağlı xəmirdir, yapışma ehtimalı böyükdür, yəni çoxdur. İstər istəməz yapışır. Şəkilini də kəsirəm. Siz istədiyiniz fiqurda kəsə bilərsiniz. Ulduz, yumruğun nə varsa əlinizdə. Baxın, belə şəkildə yolkalar olur. Şimdi baxın, belə yolkalar kimini kimi kəstim. Bunları bu qədər oldu. İndi qoyacam pişməyə. 2 yumurtanın ağını quru qaba əlavə eləmişdim. İndi başlayıram. Mikserlə onu çalıram. Köpük, krem şanti vəziyyətinə gələnə kimi çalıram, ağarır. Çaldım, baxın belə, köpüy oldu. Üzərinə bir çay qaşığı qədər limon suyu sıxıram. Bir patika vanil əlavə edirəm. Vanil yoxdursa əlavə də eləməyə də bilərsiniz. Bir də mikserdə çalıram. Üzərinə belə bir ələk qoyuram. Fərqi yoxdur, sizdə necə ələk varsa qoyun. Qaşıqla şəkər kirşanı, bax, pudrası, baxın, belə. Kiloyun olanları da var. Demək, bir yumurtanın ağına 3 yemək qaşığı gedir. İndi baxacaq, bizdə nə qədər gedəcək. Bu da yumurtanın böyüklüyünə, balacalığına görə dəyişir. Keçirdirəm ələkdən üzərinə. İkincini əlavə edirəm. 3 Məndə 2 yumurtanın ağıdır. Ola bilər 5 qaşıq olsun, istəyirsə aparsın. Ola bilər ki, bu da yumurtanın böyüklüyündən, balacalığından asılıdır. İndi sizə göstərəcəm ki, necə olmalıdır qatılığı. Çox qatı olsa, suyla, biraz suyla açmaq da olur bunu. Amma həm ökman belə ələkdən keçirdir, içində top-top qalmasın. Qarışdırıram. Yenə üzərinə əlavə edəcəm. Rəng qatdım, pişava rəng qatdım. İndi yolkaları və bu 20-ni bəzəyəcəm. İndi sizə göstərəcəm necə bəzəyirəm. Rujlarını kəsirəm. Başlayıram bəzəməyə. Mən birisi də belə rozlu, birisi də ağ eləyəcəm. Ağlı, qırmızılı, ağlı, qırmızılı hazırlayacaq.
siz istəyə görə bəziyə bilərsiniz. Baxın, 2020-ləri belə bəzədim. İndi keçirəm yolkaları bəzəməyə. Yaşılını da hazırlamışam. Kəsirəm ucun. Başlayıram yolkaları doldurmağa. Dərin belə doldurdum. İndi yolkan bəzəyirəm. Qırmızı toçqalar qoyuram üzərinə. Nöqtələr qoyuram. Sonra ağına da qoya bilərsiniz. Belə naxışlar dərlər də qoya bilərsiniz. Belə çeynlərin bəzilərini bəzədim, bəzilərini isə sadə saxladım. Uşaqlar sadə sevir deyə. Bugünlük videomu burada bağlayıram. Əgər bəyəndiysəniz, kanalıma abunə olmağı, şərh yazmağı, bəyənməyi unutmayın. Gecəniz xeyrə qalsın.